Bəli, deməli hər biri üçün ayrı-ayrılıqda iş var. Məsələn biz dedik, əgər aviasiyada işləyənlər o aviasiya uçuş deməli ya uçuş ya da uçuş sınaq xidmətində heyətində işləyənlər üçün məktəblilər üçün 12 il 6 ay həmin sahədə və qadınlar üçün 10 il həmin sahədə çalışıblarsa, bunlar dediyimiz kimi pensiyaya tez çıxacaqlar. Və digər tərəfdən məsələn biz qeyd elədik cırtdan boylar üçün. Onların 5 illik sığorta stajı varsa 20 il tez pensiyaya çıxa bilərlər. Yəni bax bu kimi ayrı-ayrı kateqoriyalar var ki, onların Aha. hər biri üçün də stajlar, sığorta stajları ayrı-ayrı deməli illəri əhatə etməlidir. Yəni sığorta stajları hər bir kateqoriya üçün ayrı-ayrı nəzərdə İndividual. tutulur. Bəli. Aydın Bey, bir məsələ də bizim üçün maraqlıdır. Bu dəyişikliyə görə hərbi qulluqçularla bağlı da bir sıra yeniliklər qoyulur ortaya. Biraz əvvəl siz bir neçə nüansı qeyd etdiniz və mövcud qanunvericiliyə əsasən hərbi qulluqçulara yaşa görə əmək pensiyası hərbi xidmətdən buraxdıqdan sonra təyin olunur. Bəs dəyişiklikdən sonra biz hansı yenilikləri, hansı nüansları sırf hərbçilər üçün Mən müşahidə edəcəyik? İstərdim onlarla bağlı danışmamışdan qabaq bayaq bir fikrimiz yarımçıq qaldı. Deməli, bir də yəni oxucular, dinləyicilərimiz üçün də çox maraqlıdır. Bir də deməli pensiyaların bilirsiniz ki, deməli ailə başçısını itirdikdən sonra o ailə başçısının aldığı pensiyanın ailə üzvləri arasında bölüşdürülməsi. Bax bu hansı şəkildə olacaq? Bu da maraqlı bir yanaşmadır. Deməli əgər ailə başçısı dünyasını dəyişibsə, onun pensiyasını digər ailə üzvləri onun pensiyasını yox, öz pensiyasını seçirsə, deməli bax burada digər ailə başçısına verilən pensiyalı ailə üzvləri arasında bölüşdürəcək. Ancaq o seçim edən isə pensiyasını öz alacaq. Bir misal deyim. Tutaq ki, dünyasını dəyişən ailə başçısının 400 manat pensiyası var idi və digər onun həyat yoldaşınızsa onun da pensiya alır, o da tutaq ki 400 manat. Əgər o öz pensiyasını seçirsə, yerdə qalan pensiyalar isə deməli nəzərdə digər ailə üzvləri arasında bölüşdürülür. Ancaq onun seçim etdiyi pensiya isə ailə üzvləri arasında bu bölüşdürülür.